Yaxın vaxtlarda İran və Azərbaycan arasında viza rejimi ləğv oluna bilər. Bu barədə İranın Azərbaycandakı səfiri Möhsün Pakayan açıqlama verib. Diplomat bildirib ki, Ermənistan və İran arasında viza rejiminin ləğvi ilə bağlı hansısa müzakirə aparılmır. Bu haqda yayılan məlumatlar doğru deyil. Bu barədə yayılan məlumatların əsası yoxdur, lakin İran vətəndaşları üçün Azərbaycan arasında vizanın ləğvi gözlənilir. Səfir qeyd edib ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı rəsmi Tehranın mövqeyi dəyişməz qalır. İran bu məsələdə daim Azərbaycanın yanındadır. Ümid edirik ki, danışıqlar davamlı olacaq və beynəlxalq ictimaiyyətin səyləri müsbət nəticələnəcək. Azərbaycan xalqı bu münaqişənin ədalətli həllinin şahidi olacaq. Rəsmi Tehran münaqişənin sülh yolu ilə həllini tapacağını ümid edir. Minsk qrupu bu məsələdə fəal iştirak etməklə məsələnin həllinə çalışmalıdır. Bu qrupun həmsədrləri BMT Təhlükəsizlik Şurasının üzvləri olduğu üçün BMT qətnamələrinin icrasına təsir göstərməlidirlər. İranın səlahiyyətli nümayəndəsi Şimal-Cənub Nəqliyyat Dəhlizi çərçivəsində dəmir yolunun tikintisi ilə bağlı işlərin davam etdiyini də bildirib. Qeyd edib ki, Astara-Astara dəmir yolu xəttinin tikintisi sürətlə davam edir. İran Astarasında yük terminalı da inşa olunur. İran tərəfindən Qəzvin-Rəşt dəmir yolunun tikintisi ilə bağlı işlərin 92% artıq başa çatıb. Hazırda İran ərazisində Rəşdən Astaraya qədərki dəmir yolu tikintisinin ərazisində yerləşən evlərin bu sahədəki torpaqların alınması prosesi gedir. Nəzərə alsaq ki, Astara-Rəşd dəmir yolunun keçəcəyi ərazi dağlıq zona deyil. Burada işlərin daha asan başa gələcəyini gözləyirik. İşlər çox sürətlə irəliləyir. İlin sonuna kimi Astara-Rəşd dəmir yolunun tikintisi başa çatdırılacaq. Qəzvin-Rəşd dəmir yolu tikintisi 2017-ci ilin sonuna qurtarılması nəzərdə tutulub. Səfir bildirib ki, Şimal-Cənub Nəqliyyat Dəhlizi çərçivəsində dəmir yol xəttinin tikintisi ilə bağlı Rusiya, İran, Azərbaycan rəsmilərinin müntəzəm üçtərəfli görüşləri keçirilir. Yaxın gələcəkdə üç ölkənin nəqliyyat nazirlərinin görüşünün təşkili də nəzərdə tutulub. Fərəh Sabirqızı, Telman Zamanov, Əli Surxayoğlu, CBC.